Ukraynada martın 31-də keçirilən prezident seçkilərində seçicilərin 65% iştirak edib. Bakı Xəbər.com xarici media istinadən xəbər verir ki, milli exit poll nəticələri göstərir ki, ən çox səsi komediyaçı Vladimir Zelenski qazanıb, mövcud lider Petro Poroshenko isə ikinci sırada yer alıb. Müdafiə Nazirinin təsdiq etdiyi 2019-cu ilin döyüş hazırlığı planına uyğun olaraq, hava hücumundan müdafiə qoşunlarının taktiki xüsusi məşqələri keçirilib. Müdafiə Nazirliyindən Bakı Xəbərə verilən məlumata görə, məşqələr zamanı Zenit raket komplekslərinin divizyonları mövqe rayonlarına marş edərək, start mövqelərinə yer dəyişmə, ərazinin hazırlanması və maskalanması tapşırıqlarını icra ediblər. Raket bölmələri vacib obyektlərin hava hücumundan mühafizəsi, ha belə şərti düşmənin raket zərbələrinin dəf edilməsi üzrə tapşırıqları da yerinə yetiriblər. Məlum olduğu kimi, ötən həftə Avstriyanın paytaxtı Viyanada Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın Başnaziri Nikol Paşinyan arasında görüş keçirilib. Paşinyanın bütün səylərinə baxmayaraq danışıqların formatı dəyişdirilməyib. Bununla belə Ermənistan hakimiyyətində müəmmalı vəziyyət özünü biruzə verir. Belə ki, Paşinyan sülhdən, Müdafiə Naziri isə yeni Azərbaycan torpaqlarının işğalından danışır. Bakı Xəbər qeyd edir ki, Azərbaycan xalqının son 100-150 ildə məruz qaldığı soyqırım aktları haqqında indiyə qədər bədii filmlərin çəkilməməsi həqiqətən də təəssüf doğurur. Erməni faşistlərinin daşnaqlarının xalqımıza qarşı həyata keçirdikləri genosid nəticəsində şəhid olan yüzlərlə günahsız qurbanların taliyi hələ də bədii filmlərdə ifadə olunmuyor. Azərbaycan və İsrail arasında dərinləşən hərbi əməkdaşlıq yenə də Ermənistanda ciddi narazılıq və narahatçılıq yaratmaqda davam edir. Hərbi əməkdaşlığa dair yayılan son məlumatlara Ermənistanda verilən reaksiyalarda bunu təsdiq edir. Məlumatlara görə İsrail silahları idxal edən ölkələr sırasında Hindistan və Gürcüstandan sonra Azərbaycan üçüncü yeri tutur. Təkcə 2017-ci ildə İsrail Bakıya 170 milyon dollarlıq silah çatdırıb. Ermənistanın Azərbaycan-İsrail hərbi əməkdaşlığını zəiflətmək səyləri isə tam iflasa uğrayıb. Amerika Birləşmiş Ştatları Konqresindəki erməni lobbisi Azərbaycan əleyhinə növbəti dəfə fəallaşıb. Məsələ ondadır ki, Nümayəndələr Palatasının 35 üzvü Konqresin Erməni Məsələsi Komitəsinin Ermənistana və Dağlıq Qarabağdakı separatçılara 100 milyon dollar dəyərində maddi yardım göstərmək çağırışını dəstəkləyib. Bu barədə Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən Amerika Erməni Milli Komitəsi məlumat yayıb. Məlum olduğu kimi, martın 31-də sosial şəbəkələrdə 3 gənc qadının sulfaq vəziyyətdə rəqs etməsini əks etdirən görüntülər yayılıb. O cümlədən bəzi internet saytları bir qrup şəxsin sərxoş vəziyyətdə əxlaqsızlığı tətbiq edən və cəmiyyətdə mövcud olan etik davranış qaydalarına zidd hərəkətlərini özündə əks etdirən video görüntünü yayıb. Sözü gedən görüntülər cəmiyyətdə böyük rezonansa səbəb olub. Eyni zamanda cəmiyyətin müxtəlif təbəqələri, o cümlədən ziyalılar tərəfindən narazılıqla qarşılanıb. Türkiyədə bələdiyyə seçkilərində hakim AKP partiyası 2001-ci ildə təsis olunandan bəri ilk dəfə olaraq paytaxt Ankarada nəzarəti itirib. Bakı Xəbər.com xəbər verir ki, İstanbulda mübahisəli vəziyyət yaranıb. Həm AKP, həm də müxalif CHP Türkiyənin ən böyük şəhəri və iqtisadi mərkəzi İstanbulda öz qələbəsini elan edib. Bununla yanaşı, AKP İstanbulda bir çox seçki pozuntularının olduğuna dair dəlillərinin olduğunu bildirib.
Türkiyənin Rusiya ilə razılaşaraq S-400 raketlə müdafiə sistemi almasına qarşı çıxan Amerika Birləşmiş Ştatları Türkiyəyə F-35 döyüş təyyarələri üçün hissələrin tədarüşünü dayandırıb. Başlıq xəbər Euronews-a istinadən xəbər verir ki, bu barədə Reuters agentliyi məlumat yayıb. Agentlik adı açıqlanmayan yüksək rütbəli rəsmilərdən birinə istinadən bildirib ki, Amerika Birləşmiş Ştatları F-35 təyyarələri üçün təlim avadanlıqlarının göndərilməsini dayandırıb. İraqdakı ərəb şiələrinin liderlərindən olan Miqdadə Əl-Sədr, ərəb ölkələrini Suriya prezidenti Bəşər Əsədi dəstəkləməməyə çağırıb. Baş xəbər.com Türkiyə mediasına istinadən xəbər verir ki, Əl-Sədr bununla bağlı ərəb liderlərinə məktub da göndərib. Ərəb liderlərini Suriya prezidentinə dəstək verməməyə çağıran Əl-Sədr bildirib ki, Bəşər Əsəd istifa verməlidir. Türkiyədə martın 31-də baş tutan bələdiyyə seçkilərinin nəticələri ciddi mübahisələrə səbəb olub. Başxəbər.com xəbər verir ki, əsasən Ankara və İstanbulda səs vermənin nəticələri qalmaqala yol açıb. Rəsmi açıqlanmayan nəticələrə görə hakim AKP böyük şəhərlərdə müxalif CHP-yə uduzub. İzmir, Ankara və İstanbulda CHP-nin namizədləri qalib gəlib. AKP CHP-nin qalib gəldiyi Ankara və İstanbulda saxtakarlıqların olduğunu deyir. Türkiyə mediası bildirir ki, CHP namizədi Mansur Yavaş Ankarada qələbə çalıb, ancaq Ankarada seçki məntəqələrinin bir çoxunda qanunsuzluqlar aşkarladıqlarını bildirən AKP-nin baş katibi Fatih Şahin bununla bağlı əllərində çox ciddi faktların olduğunu deyib. Tanınmış şərurlar İsfəndiyar Axundovu şərurlu adından imtina etməyə çağırıblar. Şərur Naxçıvan Muxtar Respublikasının ərazisinə və əhalisinə görə ən böyük rayon olub. Hazırda şərurun inzibati əraziləri hesabına daha iki rayon yaradılıb. Sədərək və Kəngərli şərurdan ayrılaraq müstəqil rayon kimi fəaliyyət göstərsələr də, Şərur Muxtar Respublikadakı böyüklüyünü yenə də saxlayır. Belə ki, bu böyük rayondan heç də az olmayan sayda ziyalılar, tanınmış alimlər, dövlət xadimləri və iş adamları çıxır. Amma nadir halda görünür ki, onlardan kimsə özünü məhz şərurlu flankəs kimi təqdim etsin. Son illər nə qədər qəribə də olsa, İranda alkoqolizm problemi daha qabarıq şəkildə özünü büruzə verir. Məlum olduğu kimi, ölkədə spirtli içkilərdən istifadə edilməsi bu ölkədə qadağan edilsə də, saxta yolla hazırlanmış bu növ içkilərdən istifadə edənlər durmadan artır. Məsələ ondadır ki, son vaxtlar belə içkilərdən zəhərlənənlərin sayı artır. Rəsmi məlumata görə bu şəxslərin əksəriyyəti metanol spirtindən, digərlərdə kurslar üsulla hazırlanan spirtli içkilərdən zəhərlənib.